Anam dil örgədən gündə ya Hüseyn deyərəm. Məhərrəm o səfəri aynimə qərar ciyərəm ağacam olacağını عالم همه قطرند و مولا حسین خوبان همه بندند و آغاست حسین ترسم که شفاعت کند از قاتل خیش از بس چه کرم دارد و آغاست حسین حسین آرام جانم حسین روح و روان اوجا اوجا حسین آرام جانم حسین حسین درمان دردم حامد حسین حسین درمان دردم حسین دورت بگردم حسین دورت به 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 یاد بین الحرمین حسین آرام جانم حسین آرام جانم حسین روح و روانم حسین روح به حسین غمخوار زینب حسین غمخوار زینب حسین دلدار زینب هر یردسن حسین آرام جانم حسین حسین روح و روانم حسین عشقینم بو یا حسین نره دیجاقسن باق مننن چی گرم به کوری چشم دشمنان سیزه قربان اولم باق سسلرم دلده مکرر ابن آباد مولا جانم آی اد دلر از بر ابن آباد او حسین دیان دلوزه منو بود جانم قربان باخ مولا جانم خلف حیدر صفدر ابن آباد مولا جانم آقا جان هر دوار سن کمی رهبر ابن آباد مولا جانم سیدی حاجتمیز واردی روا استیرخ دردمیز واردی شاه حکم شفا استیرخ آقا دمیرم مکه و میقات و منا استیرخ اندولا زینب بیز کرب و بلا استیرخ ای زهرا بالاسی هردا جنت اورا بنزر ابن آباد
bah, bah, bah. Mola canım yok ümidim, öz ibadetlerime dil serdem. Ay Zahra balası sənə göz dirmişəm, amma ürəcik tor dərdəm. Baxma ol zahidə ki, cənnətə xoşdur hər dəm. Ana cənnətə bir baxışın versəm əgər namərdəm. Bah, bah, çəşm, çəşm. Ah, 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 yaman, ah, yaman, ah, yaman. Ağa cənnətə bir baxışın versəm əgər namərdəm. Mola canım, bax mənə ol dəmi axər evin abad. Qurban olum sizin halınıza, mənim bu yorğun sinəm qurban, canım qurban. Ey xanım Fatimə, bir şərtindən gərək yaşaq qulağa sasan ta, gözəl ağlayasan. Bu günlərin ilə əhvalatını oxuyacaqam sənə. Girizində qurbanın muhtacıdır. Ey xanım Fatimə, ای مادر شاه شهدا، زهرا جان قار سال باش و گل مجلسه، باشلاند ازا گر چوین اهلر عباس جرا ایل دعا. Xanım, oğlun yarələri qəlbimizə yara çəkib, əynimizdə qərə könə bizi bazar çəkib. Qeydi qoya kənara, qurban olum sənə bu gecə. Ağlar məzhər nur xuda, təyyib o tahirdi Hüseyn. Kim təvəssül eləsə hazır o nazirdi Hüseyn. Baba şiənin istədicim verməcə qadirdi. İlləti var əlinə nikhət-i rəhmət əsilib, nazənin əlləri Allah yolunda kəsilib. Eşq bir qovhər ərzəndədir, nayab o giran. Eşqüdür, xəlqədür insanlara şur o həyəcan. Aşıq-ı vaqeyi məşuqi çıxartmaz yaddan. Bu xəbər ki yazıram mədrək-i ünvanimdir, qəbrimə əcri onun şəm-i fruzanimdir. Məxsusən ay cavanlarımız, qəşəh qulaq as, bir cəvan, bir cəvan şiəyə əsna əşəri, əhl-i vələ xadim-i al-i əbə, aşıq-i şah-i şühədə, belə ki şərh-i əhl-i rivayət quya, nəfs-i əmmarəsinin əmr-i nəvabəsdə olub, bir məsihi qızına
aşiq dil xəstə olub. Bir cavan idi Şiə cavanlarından. Çox Hüseynçi, həmişə də dəstələrdə sinə vurardı, əzadarlıq elərdi, qərə köynək giyərdi, bir dənə Məsihi qızına aşiq olur. Gecələr yatmadı, gündüz elədi söz o qodas. Eyləyib qəlbini sərşar etəb, eşq məcaz oldu məcnun kimi. Avarəyə səhrayə niyaz, qismətin hökmü çatıb, göydəki bəxt ulduzuna, nənəsin yolladı elçin, o Məsihi qızına. Yolladı nənəsin, dedi, nənə, mən bir qız istəyəm Məsihlərdən. O qızın xiş o təbari eləyiblər şura, dedilər layiq vəslətdir sənin oğlun ana. Hacətün göylün əgər vardı bəravürdə ola, gərək oğlun gələ ayinə Məsihə yoluna. Etina eyləməyə Həzrət Taha yoluna. Dedilər xanım, bir dənə şərti var. Çox layiqdir sənin oğlun, bir dənə şərti var. Əgər gəlsə gərək Məsihiyyəti qəbul eləyə. Lərzə etdi nənənin peykərinin ərkani, qəyidim mənzilinə haləti çox böhrani. Bir bəbir oğluna tərif elədi cəryani, məzrə etdiyinə dedi bəzrə cəfa əkmə oğul. Dinə pakün sənin İslam idi əl çəhmə oğul. Bala sinəmi başıbın üstə gecələr dağlamışam, hər məhərrəmdə oğul on gün əza saxlamışam, səni ağuşa alıb nohə deyib ağlamışam. Bala sənə rozələrdə süd vermişəm bala. Oğul sənə rozələrdə süd vermişəm bala, səni ağuşa alıb nohə deyib ağlamışam. Yaxşı fikir eylə bəla gərdini töhmə başıma, sənə mən süd qarışıb gözdən axan göz yaşıma. Səsüvi qoşma oğul nəfs pəlidün səsinə, qoyma ləkkə düşə din o şərəf ayinəsinə, nədi məhşərdə sözün Fatimə reyhanəsinə. Oğul eşqübün vardı mənim gəncələrimdə sənədin, bala gərək öynəhlərin buxcada təklifin nədir. Bəh, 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 çox gözəl qulaq asırsan. Oğul səni mən gərək öynəhçi böyütmüşəm, Hüseynçi böyütmüşəm, rozələrdə süt vermişəm. İndi istəyirsən bir dənə qızdan ötürü gedib Məsihiyyəti qəbul eləyəsən, bala. Vəli əfsus onu ixval elədi nəfs cəri, pənd o əndərzilərin olmadı əslən əsəri, dinə İslam şərifə elədi xirə səri. Şahrah nəbəvidən o cəvan etdi udul, eylədi peyroviyə məktəb İsa'nı qəbul. Yetişib istədici yarə olub kam rəva, qurulub məclis-i vəslət,
Bəzənib hiclə səra, keyinib camiyə əlvan, əlinə yaxdı həna. Vəslinin cəşninə həsrət zədə fərhad oldu, əyləşib təxdim murad üstünə damad oldu. Əl tapıb hər biri öz istədi ki, dilbərinə. Eşq baranı yağırdı elə bil evlərinə. Can deyib can eşidərdi ikisi bir-birinə. Elə məhəbbətli keçinirdilər bunlar. Dərkə hicran olara zəhr kimin səxdiydi. Yəni hər tək-tək bir həmsəri xoşbəxtiydi. Ne çay keçdi bu keyfiyyət ilə ömrləri. Gecə gündüz olunub mehr və fada, sipəri dönmədi heç birinin istədi cindən. Nəzəri cümbəcün qəlbləri eşq ilə sərşar oldu, ev demə gül çəkilib səhnəyə gülzar oldu. Elə məhəbbətli keçin idi bunlar bu iki cavan. Vəli bir vaqiyə gəldi qabağa, səxt o gera. Bir günü tərk elədi mənzili damadı cavan. Çox zaman keçmədi gəldi evə əmma nigera. Həmsəri gördü ki həsrət zədə ətrafa bağır. Titrəyir dil dodağı, göz yaşı ruxsar axır. Gəldi qabağa bunun xanımı, sənin dərdin nədir, niyə belə ağlayırsan? Dedi illət nədir, əfsorda sən ey ruh rəvan, niyə göz yaşın axır, həmsər və eylə bəyan. Məndə bu hal və İsa'ya qəsəm yoxdur təvan. Bavəfayəm sənə mən canımı qurban edərəm. Hər xəta eyləmişəm ağlama cübran edərəm. Bu xanım dedi, sənin dərdin nə mənədir mənədir, niyə belə ağlayırsan? Dedi, ey həmsər bala mənəş o mahlıqah. Yoxdur bir zərrə sənin zindəcidə xəbd o xəta, yüz gözündən tökülür nur təcəllayı həya. Dər həqiqət yaralı qəlbimə sən mərhəmsən xanım, evin abad ola, iffətdə xanım məryəmsən. Bə niyə belə eləyirsən, bax, niyə bu cür ağlayırsan, sual eləyir, dərdin nədir? Xanım, ayrı mətləb eləyibdir məni bu halə duçar. Bülbülün qəlbi düşər, tab o təbə vəxt bəhar. Mənzili tərk elə, göl çöldən nə xoş mənzərə var. Dayan, dayan deyim ağla. Xanım, mənzili tərk elə, göl çöldən nə xoş mənzərə var. Kərbəla aşığının qəlbinə yarə çəkilir. Başlanım mahi yaza, ağamı yazı başlanım. Ağam, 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 ağam. Ha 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 ha.
Kərbəla aşığının qəlbinə yarə çəkilib Xanım başları mahi əza hər yerə qara çəkilib O ki deyəm ay cavanlar, bax buna bax ha Buna bir qəşəh bax Dedi xanım düzdü mən gəlmişəm İsa-yı Məsiha yoluna Sənin əşqin gətiribdi məni İsa yoluna ay, ay, ay. Ürəcim bağlıdır amma gel ata yol Ağa Xanım aşıram Kərbəlada əli əldən gedənə Bacısı olmadı qadir bükər cismin kəbənə Dedi xanım örgənəndən adımı başa qəra bağlamışam Başı daldan kəsilən şahə əza Saxlamışam qoşulub dəstələrə sinə vırıb ağlamışam Neçə illərdir ki mən məzlum ağam vay deyərəm Baba nəzri vardı nənəmin İldə qərasın ciyərə Yadara Ağa sən biləli üzərə, bunlara nəzər elə ağa Ağa dərdimiz var ağa, mərizimiz var ağa Ağa ağalıq elə Lay lay ağa Allah Oldu aşofdə bu sözdən o zəni pak rəvan Bu sözü deyəndə bu xanım çox təəccüb elədi Dedi kimdir bu Hüseyn? Dedi kimdir bu Hüseyn? Pərdə götür eylə bəyan Məni agah elə aya kimə qurban kəsilib Nə günah üstə yaralı başı daldan kəsilib Bura bax, dedi aram-ı deli həzrət-i tahadı Hüseyn Sinə pərvərdəyi, səddiqəyi kubradı Hüseyn Xanım, kaş biləydün necə mələdi Nə ağadı Hüseyn Kərbəla dəştini gülzar eləyib qanı onun Dini həqq üstə çıxıb teşnə cigər canı onun Xanım Doğru eyyublar, susuz əllər də gözəl qardaşını Oxlanıb dursun əmər ağlı Çəkib göz yaşını Bacısı başının üstündə kəziblər başını Yanar ama Bu məclisdə bir cür ağla Zəhra xanımı razı zəliyola Qoyo xulinin əyalı nə dedin sənə də desin Dedi xulinin əyalı mənim balama ağladın Boynumda həqqi var Günləri Zəhranı burada razı zəliyola Zəhra, Zəhra, Zəhra Habı desin ya Hüseyn
ki bunları dedi. Elə ki bunları dedi xanımına, o ki deyən bu günlərin əhvalatıdır, bax buradan bir yanad. Bunların hamısını dedi xanımına, gördü xanımına tanıtdıra bilmədi Hüseyni. Bu cavan. Tanıtdıra bilmədi. Gətirdi cərəyanı deyri rahibi. Şamin yolun ki, bax bu günlərdir, bax. Ki İsa Məsih tamam ənbiya o gecə nazil olmuşdular kilisəyə. Yaralı başın döyrəsinə. Bunun başlı fəlsəfəsini açdı dedi bu. Bu cavan xanımına çəkilib bəndə xəvatin bərazəndə nəsəb Şamə həmlə elədilər başları əşrar ərəb xanım bir gecə mənzil olubdur onlara şəhri hələb çünki ol şəhrdə çox peyro və İsa vardı Ümmət-i müzhəfə incilə kilisə vardı. Peykə məxsusini məmur elədi qafilədar. Yetişdilər bir yerə ki, bunun bərnaməsini açıb xanımına danışıq. Yetişdilər bir yerə cəsarətli üləmai məclis məhsərində, əsatid, bozorqan məclisində. O qədər xəstə idi ləşşər, neçə yerdə oturaq eləyiblər. Biri də ki, bu deyri rahibdir ki, Allah hamıya ruzi eləsin. Yetişdilər. Burada Hacı Ənvər ağa bir gözəl yazıyı. Zəcridun babi kilisanı vırıb porestirab. Başları təhvil verdi rahibə ol müstətab. Sərşumarı eylə bir-bir başları. Ay müstətab, biz səni dərk eylə söx, yaxşı əmanətdar, əgər xələt o inamidən hətmən olarsan bəhrəvər. Başları təhvir verdilər rahibə, yaralı başları. Qulaq as, qəşək qulaq as. Rahib yaralı başları gətirdi kilisanın içinə. Zibh olunmuş başlara nəsrani oldu mizəban. Doğrudan evin abi ruhu və sənin canım qurban Hacı Ənvər. Gətirdi ki yaralı başları kilisanın içinə rahib gördü Allah kilisadan bir ətri gəlir. Ətri götürübdü kilisanı. Məbədi ətri şəhidan eylədi bağ cinan. Qıldı istişmamı ətri. Rahib agah rəvan dedi Allah görəsən bu ətri hardan gəlir bu ye can pərvər kilisəyə dedi hardan gəlir cüstücü etdi görüvdi qanlı başlardan gəlir qulaq as Diqqət etdi kisələrdə başlara səsləndi ox Əkbərin başın görəndə Baxdı məcrub oldu çox Elə ki Əli Əkbərin yaralı başın gördü rahib Söylədi ay no cavan bilməm nənim var ya ki yox Mən ki bir biqaniyəm, mən ki bir biqaniyəm, yandım sənə pərvanə var, gərnənin olsa zəmin divanə olsa həqqi var. Yalara var. Yaralı başları gətirdi rahib deyin içinə Amma gördü balalar çöldə elə yana yana ağlaşırlar İmam-ı zəmana qar Üsəra naləsi röhbanə gətirdi həyəcan Dedi kimdir bulara ya baş açıb Nalə konan nə günah üstə batıblar qana bu piro cəvan Rahib öz gözünə dedi Allah bu yaralı başlar kimdir O üsəra kimdir çöldə dayanıblar, ağlaşırlar, bar ilaha. Verirəm mən qəsəm İsa'yə səni, özünə qalx elə bu qorxulu əsrarə məni.
Allahu Ekber. Dedi Allah, burada ne sirri var? Bu yaralı başlar kimdi öz yüzüne? Nacahan gördü kilisanı olup vadiye tur. Tamam enbiya nazil oldu o gün kilisaya. Bəd az enbiya neçə banuyə mükərrəm o başı dörələyib. Biri amma elə bil saçlarına küləli belə yana yana dey lay lay balam lay lay balam balam balam. İstəyən bir zəhranı diləyəcəm deyəsən lay lay balam lay lay. Düşməni namərd olan balam lay lay balam lay lay. Yandım Allah. De gördüm neçə dənə xanım dörəli bu yaralı başı. Biri dey ləblər və çeşməyə zəmzəm qurban. Biri dey qaş gözü və qəmzədə məryəm qurban. Biri dey qanə batan başı və aləm qurban. Amma rahib dey yaxından qulaq astım. Gördüm bir xanım elə yana yana dey oğul. Oğul, oğul, o yaralı sinir və sineyi zəhra qurban, ay vana. Ay Allah! Layla, ablam, layla. Hələ kirizlərinə mən qalıyam, ağlamalı yerində biləyəm, nə edəcəm sən bax? Xanım özü əlimizdən tutacaq. Ağlar, pərdə rədd oldu qərəz, mənzəri zibadən. Dəstəhəx rahibi aqah elədi mənadən. Bildi var dəstə himayət o başa yektadən. Rahib dedi, bunda bir sirri var hətməni. Tamam, ənbiya, banıvan, bura cəm olmuşdular. Dedi, mən də bu yaralı başa xidmət elərəm. Yuvaram yüz gözünü. Yuvaram yüz gözünü, kəsb-i şərafət elərəm. Neynədi, xoş hal və rahib, xoş sənin halı və rahib. Saldı bir siniyi zərrinə əvvəl səd hərir. Buna bax, mənzərəni al gözün qabağına, gör rahib neylədi. Saldı bir siniyi zərrinə əvvəl səd hərir. Vəsəti siniyə qoydu o başı rahibə pir. Tökdü bir zərfə bulurində sua. Meşco əvir töhdi ahistə su. Qani yudu zülfün daradı İmanı zəmanara. Külləri rədd elədi. Gördü qodaqlar yaradı ya. Qurbanın olum, ay yaralı baş cümzəm. Dedi qurbanın olum, ay yaralı baş kimsən? Boyanıb başdan axan qanı və göz qaş kimsən? Ağa alnıla hansı günah üstə dəyib daş? Kimsən, mihimansan bu cilisadən? Vəfa pərvərüvəm, kərəmindən əlim üzmə, qocan o kərvəm. Qulaq az. Ağa,
düzdü mən çıxmamışam layiq eşənin qabağa. Gərək İsa özü xadim ola sən tək qonağa. Ağa and verirəm səni başından axan qana ağa. O xanımlar kim idi? Burada əzaz ağladılar. Başımı dörəleyib sinə vurub ağladılar. Sual elədi, ağa o xanımlar kim idi? Burada əza saxladılar, başımı dörəliyib, sinə vurub ağladılar. Onda gördü ağanın yaralı dodaqları dəydi bir-birinə. Nacəhan qanlı dodaqlar vurulub bir-birinə. Açdı kibriklərini, baxdı qoca nökərinə. Dedi, adın yazılıb Fatimənin dəftərinə. Rahib Nigaran oğlu, ay ağa, ay ağa, ay ağa. Ağa, sən bilən öz Zəhra, bu gecə bizim də adımızı yaz Zəhranın dəftərinə, ağa. Ağa, belə başlar dolanım, ağa, ay ağa, ay ağa. Az qalıyama, az qalıyama hədəfə bax. Dedi, adın yazılıb Fatimənin dəftərinə rahib. Ruzə məhşərdə bu xidmətləri cübran elərəm. O yaman gündə gəlib dərdi və dərman elərəm. Rahib, səndən bir qayışım var. Görək, indi ağanın xahişi nə mənədir burada? Rahib, yaralı başları gətirəndə kilisəyə baxdım bir cəvanın başına ürəkdən ah çəkdim. Qoy deyim kimdir o baş, ruhi rəvanimdir mənim. Rahib, öz gülümdür, öz balamdır, no cəvanimdir mənim. Yandım Allah. Yandım Allah. Yandım Allah. Rahim. Şəhadələri də yad eləyək. Andula Zəhraya, əlanda nənələri yana yana dey balam layla. Allah heç nənənin ürəyinə cavan dağı vurma. Bunu hamız biləyirsiz. Bunu hamız biləyirsiz. Oğul toy eləyəndə, Hacı Yaşimi, oğul toy eləyəndə nənə gələr, balanın boynunu qucaqlayar. Diyər bala, boyva nənin qurban, toyva nənin qurban. Amma dədədə bir həya olar, dədə bir xəlvət yer axtarar. Görərsən bir xəlvət yer olanda balanın boynun qucaqlayar. Bala, boyva qurban olun bala. Orada İmam Hüseyin ağa buyurdu, rahib get yaralı bacı gəti. Get gətir ol qanlı başı, qoy mən ilə yüz yüzə. Ay Allah! Əliyək verin yaralı başın, gəti qoy mənlə yüz yüzə. Rahib dey gətirdim, Əliyək verin yaralı başın, qoydum Hüseynin üzünə. Gördüm ağanın o yaralı dodaqları dəbərək. Dedi, oğul,
Təkəllüm etsə ölmərəm, susuz dodağın ay bala. Bala nənim bacın uzaqdadır, mənəm qonağın ay bala. Ay bala. Rahib, səndən bir dənə də xaycım var. Xidmətün mor idi, mənzur idi. Ey pirə hərəm, yazılıb hökmü şəfaət sənə məsul mənəm. Vəli mehman və İsa'ya görə eylə kərəm. Rahib, səndən bir dənə də xaycım var. Neynə? Qoyma çöldə qalalar, Gəmzədə ulduzlarımı. Rahib, mümkünün olsa kilizəyə gədi qızlarımı. O çürgəyədən istəyirsən qurban olub dələ. Budur bax, rahib gəldi, xanım durun əyağa, Zeynəb, andola nəni Zəhraya tanımamışam, durun əyağa. Bu gecə gərək Kəbə kimin dolanasız yaralı başın dövrəzilə. Onda gördülər Rüqəyyə durdu əyağa, dedi əmməmini dua elə. Əmməmini dua elə. Ya Zeynəb, mən feyzimi aldım, canım sizə qurban. Mərizə sərətanı var, günləri dərdin götürüb gəlib Zəhranın balazının yazına. Ağlar gözünə qurban oldum. Gördür gəyə dur deyə yağa, əmmə bunu dua elə. Əmmə çoxdan gölümüzdə, babamın dodağından öpəm. Yaxşıdır gəyənin əlindən, Zeynəb gəldilər kilisəyə, bax, mənzərə budur bax. Rüqəyyə varid oldu, gördü Allah bir yanda Əli Əkbərin yaralı başı, bir yanda Hüseynin yaralı başı. Baxdı, ay bala naz ilə böyüdənlər, baxdı, dedi baba əvvəl sənin üzündən öpəcəyəm, ondan Əkbərin baba. Ay bala. Sənin üzündən öpəcəyəm, ondan Əkbərin baba. Gördü atanın elə dodaqları yaradı, aldı qucağına, dodağın qoydu atanın yaralı dodağına. Ey baba, gözəl zərbim, bu dağva nə gəldi, ay baba. Baba cəlal və tufağıva nə gəldi baba. Alnı sənin Kərbəlada yar idi, sənə qurban dodağıva nə gəldi, ay baba. Lay baba. Qutardım qurban olum ağlar gözlə. Bu sözlərin hamısını o cavan xanımına söhbət eləydi. Hə? Qoy bunu mən cəmbəndi eləyək. Oxumuşam ayrı yerdən nə varlarda, bəli buranı oxumamışam, Hacayi. Söz buradadır, bax. Durub xanımına bunları söhbət eləyək, Məsihi qızına. Söz çatanda bu yerə, həmsəri damadı cavan, Cismin əllərzə düşüb, oldu sinəsi qərqə həyəcan, məcərin başdan açıb, ağladı birdən ucadan, nə dedi?
dedi lazımdı bu gamla sineme yaracağım. Geyretim olsa gerek menzilime göreceğim. Yanar ama kurban olum ağlar gözüne. Evin abad hacay gaffari gör ne güzel yazım. O keçen günlerime ağlayı bey vay diyerem. Ciyerem qara Ali Əsgərə lay lay diyerem. Gələrəm məktəbi Tahaya Hüseyin vay diyerem. Kismet olsa giderem Şam'ı ziyaret ederem. O kilisaya gelen zaire hizmet ederem. Yanar ama ay benim. Bunu benden bir hemnal olacaksan hemnale abak çüşbend. Bu xanım Zeynəbin zəbanı halıdır ki orada rügəyyəni biləsən də nəcür aram elədi. Qızım aldı yaralı başı qoydu yerə Nazım rügəyyəm ağlama bala. Xərabi Şamidə də rügəyyəni çox müşküllə xanım aram elədi. Çox müşküllə aram elədi ondan dedi qızım day ağlama. Ay mənim nazənin niqarim ağlama mehreban rügeyye. Ay benim nazarın nigari ağlama mehreban rügeyye. Od tutup kalbi dağı darim olmayacağım bağırgan rügeyye. Yar Ali dilberim minaden gelmedi. Ecberim Şam'a Kerbela'dan gelmedi. Ecberim Şam'a Kerbela'dan gelmedi. Balam lay lay, gülüm lay lay. Balam bir daha bir daha. Balam lay lay, gülüm lay lay. Balam lay lay. Bunun için ben vağen dünyaya değer ha. Hacay Haşimi. Ay meddahlarımız. Kurban olum sizin ağlar gözle. Bura bakın kızım. Ağlama rügeyye. Andola. Aşuva dola. Orada da bizi bir dua ilerse. Sen bil rügeyyenin. Kızım. Ahı bak bilirsiniz. Uşak çok bahane tutar. Çok bahane tutar. Xarabada məxsusən hey ayağın döyər deyir. Amma babam mənə qol verib. Babam mənə qol verib. Qızım xarabada gələrcəm deyir. Deyərdi qızım ağlama. Rügəyyəm ağlama. Andola can və vətəndə hər nə ki göyün istər Allah. Cəddimin şəhrinə yetişdik. Taze don, taze mecerallar. Koymaram göz yaşına xasura düğe. Şamidən çıxmağın qalıb qismə düğe. Şamidən çıxmağın qalıb qismə düğe. Buna bak. Əşvi silgara gözündən. Qızım ağlama. Kızım ağlama bala. Rügeyyem ağlama bala. Aşvi. Ha. Ay nənəm nən gözəl nişanə. Qoy vırım telləri və şanə. Bir ya eşqibinə yarim. Cismi və yazı taziyanə. Kızım ağlama. Əşvi silgəra gözündən səbrimi əldən alma ey gül.
qəlbimə vırmaq sözündən əmmövi dərdə salma ey gül buna bax qəm yemək əsqərə təvəssül edərik qəm yemək əsqərə təvəssül edərik bir günü Kərbəlaya bahəm gedərik bir günü Kərbəlaya bahəm gedərik bunu da deyim bunu da deyim ondan Hacay Aşiminin əlindən öpəyəm dua buyursun qurban olum sənə neyləyib yoxdur ahi çar ərgəyə qəlbimi sıxdır əncaq ürbət iltimas eylə kirdiqarə başa çatsın qəmi zarət dözərəm naqələrdə yollar acısın qardaşım ərbəyinə gözlər bacısın qardaşım ərbəyinə gözlər bacısın Balam lay lay Gülüm la Uca uca Balam Hüseyin Ya Hüseyin Hüseyin Ya Hüseyin